Hər hansı bir cismə, yəni ümumiyyətlə belə deyə bilərik ki, tərpənməz fırlanma oxu olan cisimlərə tətbiq olunmuş qüvvələrin deyə bilmərik ki, hamısı həmin o cismi bu ox ətrafında fırlada bilir. Belə bir şəkil qeyd edirik. Burada qeyd edəcəyim O1 fırlanma oxudur. Fırlanma oxu ətrafında, belə deyək də, silindr hərəkət edir. Fırlanma oxu yerləşdirmişəm. Burada da belə bir silindr yerləşdirirəm. Tərpənməz fırlanma oxu olan cisimlərə tətbiq olunmuş qüvvələrin heç də hamısı cismi bu ox ətrafında fırlada bilməz. Yəni, mən tutaq ki, burada qüvvələr göstərəcəm. Buna deyirəm O1 fırlanma oxu. Yəni, bu qüvvələrin heç də hamısı həmin bu cismi fırlada bilmir. Məsələn, fərqli bir qələmdən qeyd edeyim. Deməli, buna deyirəm F1 qüvvəsi. Buna deyirəm F4 qüvvəsi. 4 dənə qüvvənin istiqamətini göstərdim. Hətta 5 dənə. Bu da olsun F3 qüvvəsi. Buna deyirəm F2 qüvvəsi. Buna da deyəcəm, deməli, 1, 2, 3, 4, qaldı 5. 5 dənə qüvvə kifayət edir. Buna da deyirəm F5 qüvvəsi. İndi sizcə bu qüvvələrdən hansı bu cismi silindr formasında olan, yəni O1 fırlanma oxuna malik olan silindr formalı cismi fırlada bilməz? Cavabımız olacaq F1, F2 və F4. Niyə görə bəs sırf bu qüvvələr? Qaydamız belədir ki, tətbiq olunan qüvvə fırlanma oxuna paralel yönələrsə, F2-yə diqqət eləyin, o bir fırlanma oxudur. F2 həmin bu fırlanma oxuna paralel yerləşdirilibdir. Deməli, F2 fırlada bilməz. Bir də uşaqlar, fırlanma oxundan keçən qüvvələr cismi fırlada bilməz. Fırlanma oxundan keçən də F1-dir. Baxın, fırlanma oxundan keçir. Bir də F4-dür. Konkret, yəni loro dildə desək, ən sadə dildə desək, fırlanma oxuna dəyən də, baxın belə, amma F5-dir, F3-dür, cismi fırlada bilir. Yəni, konkret cavabımız belədir ki, bir də ümumi qeyd edirəm, F1, F2, F4 fırlada bilmir. Ona görə ki, F1 ilə F4 keçir o bir fırlanma oxundan, F2 isə həmin o fırlanma oxuna paraleldir. Belə bir nəticəyə gəlirik ki, fırlanma oxundan keçən və yaxud da ki, fırlanma oxuna paralel olan qüvvələr cismi fırlada bilmir. Amma F3 ilə F5 cismi fırlada bilir. Bunu son olaraq da qeyd edirəm ki, ola bilər ki, məsələn, elə uşaqlar var ki, rekorda baxır, həminlə başa düşmür, amma qeyd edib bir müddət, məsələn, bir də görürsünüz, gedir başqa bir dərs oxuyur, yenə gəlib baxanda artıq o başa düşür. Çünki bəzən uşaqlar elə olur ki, beynimiz bütün informasiyaları başa düşdüyümüz halda qəbul edə bilmir. Yəni, ona görə də bir şey başa düşməyəndə ondan sırazda belə deyə əlinizi çəkməyin. Qeyd eləyin, yazın, dinləyin, lazım olsa 3 dəfə dinləyin, ondan sonra bir 10 dəqiqə, 15 dəqiqə sonra qayıdın və yenidən baxın. İstərsəməz nəsə bir şey orada beyninizdə yerinə oturacaq. Məsələn, bu cismi F3 ilə F5 fırladır. Dediyimiz kimi, buradan da belə bir nəticəyə gəlirik ki, təsir xətti, fırlanma oxundan keçməyən qüvvələr cismi fırlada bilir. Bu da oldu silindr formalı cismin O1 fırlanma oxu ətrafında hərəkəti. Biz bugün yeni bir kəmiyyətlə tanış olacağıq. Hətta belə deyim də, yeni bir yox, 2 kəmiyyətlə tanış olacağıq. Bunlardan biri böyük M hərfi ilə işarə etdiyimiz qüvvə momenti adlı kəmiyyətdir. Qüvvə momenti ilə də bağlı çox maraqlı izahlarımız var. D də qüvvə qoludur. Yəni, təzə öyrəndiyimiz kəmiyyətlərdən ikisi bu olacaq. Qüvvə momentinin düsturu M bərabərdir, F vurulsun D-dir. Qüvvə ilə qüvvə qolunun hasilinə bərabər olan fiziki kəmiyyət qüvvə momenti adlanır. Bəs qüvvə momentinə necə bir tərif verə bilərik? Deyə bilərik ki, qüvvənin fırlanma oxuna görə fırlatma qabiliyyəti qüvvə momenti adlanan kəmiyyətlə xarakterizə olunur. Qüvvə vahidi bildiyimiz kimi BC-də 1 Newtondur. Newtonun da açılışı kiloqram vurulsun metr bölünsün saniyənin kvadratına bərabərdir. Qüvvə qolunun isə BC-də vahidi
1 metrə bərabərdir. Artıq bütün bu verilənləri, bildiklərimizi, yəni belə deyə ümumiləşdirsək, qüvvə momentinin düsturu nədir? F vurulsundur. Yəni 1 Newton vurulsun metrə bərabər olmuş olacaq. Bunu da BC vahidlərini açanda Newtonu yerinə yazıram. Kiloqram vurulsun metr bölünsün saniyənin kvadratı. Bu Newton açılışıdır ha. Axı bir dənə də vurulsun metr var idi. Ucu nə alıram? Kiloqram vurulsun metrin kvadratı bölünsün saniyənin kvadratı. Bu da oldu qüvvə momentinin BC vahidləri ilə açılışı. Qüvvə qolu nəyə deyilir? Fırlanma oxunan qüvvənin təsir xəttinə endirilmiş perpendikulyarın uzunluğuna deyilir. Mən bunu şəkil üzərində göstərəcəm sizə. Yəni bu hissəylə yekunlaşdıraq, mən həmin o şəkili sizə ətraflı izah eləyəcəm ki, o şəkili izah eləyəndən sonra görək, məsələn, momentin qiyməti nə zaman mənfi olur, nə zaman müsbət olur, momentlər qaydası necə ifadə olunur ki, davamında da keçək nəyə? Sadə mexanizmlərə. Qüvvə momenti qüvvədən də, qüvvə qolundan da düz mütənasib asılıdır. Mən indi burada həmin o şəkili yerləşdirirəm. Belə deyək də, yenə qeyd eləyəcəm nəyi? O1 fırlanma oxunu. Onun ətrafında belə bir cisim yerləşdirirəm və qeyd edirəm ki, deməli, fırladan hansı idi? Təsir xətti, belə deyək də, O1 oxundan keçməsin. Buna deyirəm F1, buna isə deyirəm F2. İndi ola bilər ki, nəsə şəkildə bir əyriliklər olsun, amma əsas olan, dəqiq olan o olmalıdır ki, bu qüvvələr təsir xəttindən, belə deyək də, O1 fırlanma oxundan keçməsin bu qüvvələrin təsir xəttləri. Qüvvə qolunun tərifini tətbiq edirəm. Fırlanma oxundan, O1 burada fırlanma oxudur. Qüvvənin təsir xəttinə endirilmiş perpendikulyar. Qüvvənin təsir xətti də buradır. Baxın, perpendikulyarı indirirəm və orada işarəni də göstərəcəm. Fırlanma oxundan qüvvənin təsir xəttinə endirilən perpendikulyar. Baxın. Bunu deyirəm D1, F1 qüvvəsinin qolu D1-dir. Təsir xəttindən qüvvənin fırlanma oxuna qədər endirilən perpendikulyar. Bunu da qeyd eləyirəm burada. Bu da olur nə? D2. Lap belə də qeyd eləyə bilərsiniz. Baxın. Fırlanma oxunan qüvvənin təsir xəttinə endirilmiş perpendikulyar. Hər hansı bir perpendikulyarlıq yaranır da burada, düzdür? Yəni bu cür şəkildə qeyd edə bilərik. Ümumiyyətlə, saat əqrəbi istiqamətində fırlananda, qüvvə momenti mənfi olur. Saat əqrəbi istiqamətində fırlananda isə qüvvə momenti müsbət olur. Bunu da indi izahını verəcəm. Bir də nə qaldı bu hissədən demədiklərimizdən? Biz dedik ki, qüvvə momentinin vahidində qeyd etdik. Hər bir şeyi qeyd etmişik. Asıllıq qrafiki də. Aha, burada baxın, asıllıq qrafikini mən düz mütənasib çəkmişdim. Bu nəsə silindi buradan. Düz asılıdır. Yəni, ayrıca bu necə qeyd olunur? Uşaqlar, sizdən ayrı-ayrılıqda da soruşa bilər də. Emin. F-dən asıllığı D-nin sabit qiymətində düz asılıdır. Mən də burada birbaşa qeyd eləmişdim də. Test toplusunda bunlar ayrı-ayrı sual şəklindədir. Emin D-dən asıllığı isə F-in sabit qiymətində düz mütənasib asılıdır. Yəni, bu qrafiklərdə siz test toplusunda görəcəksiniz. Bu şəkildən buna da deyirəm mən, bayaqki məsələn qeyd etdiyim şəkil 1 idi, bu olsa şəkil 2. Buna deyirəm ki, şərti olaraq cismi saat əqrəbinin hərəkəti əksinin istiqamətində fırladan qüvvə momenti müsbətdir. Saat əqrəbinin hərəkəti istiqamətində fırladan qüvvə momenti isə mənfi qəbul edilir. Biz onda belə qeyd eləyə bilərik də. M1-ə deyəcəm F1 vurulsun D1. Amma görürsünüz, M1-ə düşən pay saat əqrəbi istiqamətində olduğuna görə müsbət olacaq. Saat əqrəbinin hərəkətinin daha doğrusu əksinə olduğuna görə müsbət olacaq. Çünki biz dedik ki, saat əqrəbi istiqamətində yox, saat əqrəbinin əksinə fırladanda müsbət olur. Saat əqrəbi istiqamətində fırladanda isə M2-yə də mən deyirəm F2 vurulsun D2, amma necə? Sıfırdan kiçik olmalıdır. Aha. Yəqin ki, bu hissələr də aydın oldu. İndi yenə də aydın olmasa, əvvələ çevirib baxa bilərsiniz. Deməli, momentlər qaydası necə ifadə olunur? Yəni, bu iki şərt və bu şəkil birlikdə bir qədər qəliz olan və qarışıq gələn, biraz da